بسم الله الرحمن الرحيم الحمد لله الذي خلق السماوات والأرض وجعل الظلمات والنور ثم الذين كفروا بربهم يعدلون والصلاة والسلام على الهادي البشير السراج المنير سيدنا سيد الأنبياء والمرسلين أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين أزمي أزيزداري دعوت إليم الله تعالى تقواسنا İnsanın tuzağının müəttər elə məxliqdə aləmdə təqvadan yaxçı ətr olmadı. Ağa Resulullah buyuruyor, Ta'attaru bil istiğfar, la tefzahannekum ravaihuzzunub. Hazret buyurdu, öz canınızı müəttər eləyin, xoş iləndirin. İstiğfarla, tövbe ilə, Allah-u Teala'nın təqvası ilə, Hazret Hüreyi ayık olun, sizi korkutmasın, iyilendirmesin günahın iyisi. Günahın azizler, iyisi var. Bu iyi bir zaman zuhur eleyecek ve bir zaman özün görsedecek. O için burada özün canın tatir elemeyirdi. Alude fikrinle, alude amalına, beleşmiş amalına yaşayırdı. Zanında rişi atıp, kötücü atıbdı bu iyi. Ahir özün görsedecek. Zibilxanadan çiçeceksen, eğer burnu tutmasan, malumdur ki mərizsən. Allah-u Teala'dan istiyor, bizim zanımızı o zanlardan eləyək ki, Allah-u Teala o zanları Kur'an'da tarif eləyib, ne'mel abdine, ne'mel abd, innehu avvah. Azizler, aqlaniyyət bir de insanın cövcəh ehsası insanın əsli sərmayasıdır. İnsanlar bu ikisi ilə qiymət tapar, bu ikisi ilə də qiymətini əldən verər. Bir dəfə bir cür qiymət tapar, bahalıqdan qiymət qoymaq olmaz. Bir dəfə o qədər tənəzzül elər, alçaqlıqdan da bunun qiyməti olmaz. Onlar xəzəf, onlar saxsi. Əvamili bu aləmdə dəxildir insanın ehsasının göçəlirində, insanın əqlaniyyətinin rüşdündə. Ehsas xırda bir şeydir, ehsasdır insanı hər yerə çəkək. Bu ehsası pərveriş verməkdə, becərtməkdən isə şeyin nəqşi var. Onun biri musiqidir. Bəzi musiqiləri ki biz ona deyək mutrib, bu musiqi nihayətdə insanın əqlini də əlindən alar, insanın ehsasını da elər viran, insanın nə gözü qalar, nə qulağı qalar, nə dili qalar. Qiyamətdə neçə tayfanı gətirəcəklər, nə gözü var, nə dili var, nə qulağı var, çənən məkon ki, əgər rauhı hiss furu bəndəndə, Çox işdən həmi ekvarı kürkər yabi. Biliyordur ki, Allah görsətməsini öz cənin namusuna, iffətinə gedibdi. Təəddi eləyibdi əhl-i zinadi. Onu gətirəcəklər məhşərə. Nə gözü var, nə qulağı var, nə dili var. Biri də odur ki, ömrü bunun musiqi mütriflə keçib. Bir ömr insan öz canı tapşıra batilə. Ağırı bu cür olar. Bu çirək orada göz yox, qulağı yox. Çün burada gözü yoxdur bunun, qulağı yoxdur bunun, dili yoxdur bunun. Allah Quranda buraya bu dünyanı görəksən, ahirəti görməksən. Və ləqəd əlimtumun nəşətəl ula fələla təzəkkərun. Quranı ki görəksən. Buradan biləsən ki, orada kimin gözü olmayacaq, qulağı olmayacaq, dili olmayacaq. İnsanın behişti, insanın cəhənnəmi elə bu əqlaniyyətlə düzəlir, ehsasla düzəlir. Əqli tərif eləyəndə deyirlər, əqli odur. Çin insan ondan behişti ələ gətirə. Əl-əqlu ma'uvidə bihə rəhman və kütüçibə bihil cənan.
وَكْتُسِبَ بِهِ الْجَنَانِ İsteysen behişliği alacaklarsan aklınendi. Cövteh esaslandı. Allah aklı hal geliyenden sonra aklı dedi bike usib ve bike uakib. Senden sevap vereceğim, senden ikab edeceğim. Terazim benim aklıdır. Musiki mütrib. O musiki ki tamam insanın ihsasların çeçeği hiyal alemine. Bu musiki yavaş yavaş tahrib elemekle ihsasın cehennemin yolun insana hamvar eleyk. Musiki şahkar, şahkardır ihsas düzeltmekte. Ama hansı ihsası? Burada dedi ki mutrib musikiye kulak asan bir muamele eleyip bunun ahiri peşmansılıktı. Bunun ahiri cehennemin otu değil. Fark edemez bir temaddün aklı koyar ki bir fiç, bir mektep aklı koyar ki garbı geldi bu işi gördü. Garbı geldi hanımın başından örtücü gördü. Aklı dedi bunu eleme. Garbı geldi ağayla hanımın revabetin tenzim elemekte harimi gördü. Kişiyle hanımla ağanın arasında harim gelir ola. Harimin tarifi var, rüçünü var. Erkanı var. Ağlı dedi bunu götürme. Düşersen bir derde ki davası hiç yeri yoktu. Bakmadı. Geldi hanıma nakşi tarif eliye. Hanımın nakşi bu da ölçüce de sölde işliye. İşleme haram dövür işliye bilir. Ama asli nakşi hanımın o dövür. Hanımı ona hal gelemeyebilir. Hanımın nakşi nakşe nermefzarıdır, ne sahtefzarı. Dur kompüterde nermefzar var, sahtefzar var. Kompüterin dasturu var işte bana. Ona diğer nermefzar. Bunun işini Allah tayin edip ki. Nece bazı cinsi üstünde yazarlar bunu. Ehtiyatla götü sınan bir şeydi bu. Şekestenist. Ba ehtiyat hem şabat. Geldi nakşi de gele tarif eledik. Nakşi ki hassas tarif sirveti o becerdecek. Bizim sirvetimiz nef kuyusudur. Bizim o göte ehsas içi balalarımızda var. Bizim sirvetimiz o değil. O olmasa her şey naft olsun. Naftın hamısını bir gecede satarlar. Caddi bunu eladi. Ağlı dedi bak bu işi görme. Peşman olarsan bakmadı. Şimdi böyle peşman olur bak. Şimdi Amerika'da guruhu musiki çıkıp din. Adın bəli getirirler sinelerine İngiliz yazıklar. Wait, beni intizar. Cedeler Urupa'da bername icra eyleyler. Medreselerde bername icra eyleyler. Danışgahlarda, üniversitelerde bername icra eyleyler. Ne yazıyor? Musiki yok hey. Musikisinde de ki bergerari revabeti cinsiyle acele eleme. Musiki yok hey. Musikinin metni bu değil. Perhiz az revabeti cinsi ta zaman izdivac. Ta izdivacın vakti. Yetişmeyipti dövresine geçme mesali cinsinin. Ay hoş insaf. Bunu sana ağlı dedi ya. Şimdi gelip buradan başlatırsan. Bush'un bir tane şuarlarından biri buydu. Öz intikabatında. Şuarlarından biri buydu. Ben tezahürat-ı cinsini kabağın tutacağım. Revabet-ı cinsini kabağın tutacağım. Ta izdivat. Kıyamet saldı. Kovğa düştü. Şimdi bu ne sözü sen deysen. Veli o bileydi. Bileydi Amerikanın camiası hardan taşı yiyip, hardan yıkılıp. Devleti Amerika alan başlayıp iczine mübarize eləməyə 15 milyar dolar koyup onun üçten birin 5 milyardını vereyim məzhəbi müəssisələrə. Dini müəssisələrə, təşkilatlara, icmalara. Çiçə dün dini təbliğ eləyin koy biz iczin qabağın, iczin qabağın tutaq. Biz bunlardan təəccüb eləmiyoruz ki. Niyə? Çün qərb elə gərək bu cür olan. Çün hicab, örtük, bilahara, örtük bir şeydir ki, bəyaniyyə siyasidir, bunlar qorxey. Örtük İslamın baytağıdır, bunlar qorxey. Hər yerə örtük gedib, İslam gedib, qorxey. Təəccüb eləmiyor. Alan Amerikanın ordusunda, amuzeşi ordugahlarında, o yerdər ki, öyrədəylər əskərliyi, orada gətirəylər mühəccəbə xanımın Aksin, şaçilin mücəssəməsini qoyurlar. Tüfəncilə ona qərar gedirlər, avtomatla. Maçetin düzəldirlər, Kəbəni vurirlər.
Bu alan bu Hacıbə xanımı vuray, oxlan, onun beysulan maçetin, biz buna təəccüb eləmiyox ki. Amma bizim qüssəmiz, o iki boğazımızda qüssədir. Budur ki, İslami məmləkət ola, Şiyə məmləkət ola, Azərbaycan adında məmləkət ola. Keçən həftə bir dənə mədrəsənin rəisi bir dənə qız uşağı başını örtmüşmüş. Dönüb ona deyibdi ki, bu zibil nədir başına salıbsan? Mədrəsə zibilxana dör. Mədrəsəyə zibillə gəlmək olmaz. Allah sənə pana aparıyor. Quranın 16 hicab ayəsinin adını qoyaq zibil. Quranın adını qoyaq zibil. Əlbəttə, əsli günah, əski günah bundadır. Əski günah o fikirdir ki, tutub məmləkəti, xətkeş əyri oldu, xət əyri olacaq. Satırha keyrast ayət, çon kəci dər məsələst. Xətkeş əyri oldu, huzur olar. O xanım qızın, Benavanın hətmən imkanı yoxmuş ona cavab deyə. Vəli mən o müdürün cavabım mən deyə. Şəhriyarın şehri ilə onun cavabını deyə. O xanım qızın dilindən onun cavabını deyə. Mən şahı keşvari ədəb o şərm-ı əffətəm. Bə mən qədəm dəst dərə uğruş məkunik. O xanım qız örtücü ilə deyə mən ədəb mülkünün şahıyam. Xəya mülkünün şahıyam. İffət mülkünün şahıyam. Sən mənim başımdan örtücü götürməklə hansı arz qurtlara canavarlara məni tapşırıysam. Allah bizi azametli uca yukarı marif edinden ayrı salmasın. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu's-samed lem yelid ve lem yulad ve lem yekul lehu kufuven ehad.